Bir çox insan düşünür ki, yaddaş zəifləməsi və diqqət dağınıqlığı yalnız yaşla və ya stresslə bağlıdır. Amma çox vaxt problemin kökü hər gün yediyimiz qidalarda gizlənir. Fərqinə varmadan etdiyimiz bəzi seçimlər beynin enerjisini azaldır, zehni yavaşladır və düşünmə qabiliyyətini zəiflədir. Ən maraqlısı isə odur ki, bu qidaların çoxu bizə adi və zərərsiz görünür. Bu videoda sizə beyni zəifləndirən 7 gündəlik qidadan danışacağam. Bunlar fast fooddan ibarət siyahı deyil, bir çoxumuzun mütəmadi istifadə etdiyi məhsullardır. Videonu sona qədər izləsəniz, bəlkə də uzun zamandır yaşadığınız unutqanlığın və diqqət probleminin səbəbini daha aydın anlayacaqsınız. Əgər bu tip faydalı və real sağlamlıq videolarının davamını istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Sonda isə fikrinizi bilmək maraqlıdır. Bu qidalardan hansını daha tez-tez istifadə edirsiniz? Şirniyyatlar, zehni səssizcə zəiflədən bir nömrəli qida. Şirniyyatlar çoxumuz üçün gün ərzində enerji verən və əhvalı yaxşılaşdıran qida kimi görünür. Amma problem ondadır ki, şirniyyatlar beyinə verdiyi bu enerjini çox qısa müddətdə verir və sonra zehni daha da yorur. Şəkər sürətlə qana qarışır, beyin qısa müddət aktivləşir, amma az sonra diqqət azalır, halsızlıq və unutqanlıq hissi yaranır. Şirniyyatların tez-tez istifadəsi beyində fokuslanma qabiliyyətini zəiflədir. İnsan bir işə uzun müddət diqqət verə bilmir, fikri tez dağılır və zehin sanki yorulmuş kimi işləyir. Bu təsir 1-2 dəfə ilə yox, illər ərzində formalaşır. Çox insan səbəbi stressdə və ya yuxusuzluqda axtarır, amma əsas səbəblərdən biri məhz həddindən artıq şəkərdir. Üstəlik, şirniyyatlar beyində öyrənmə və yaddaşla bağlı prosesləri də ləngidir. Xüsusilə gün ərzində tez-tez şirniyyat yeyən insanlarda zehni performans tədricən zəifləyə bilər. Bu, özünü dərhal göstərməsə də zamanla ciddi fərq yaradır. Şirniyyatı tam kəsmək çətin ola bilər, amma miqdarı azaltmaq və onu gündəlik vərdişə çevirməmək beyin sağlamlığı üçün çox vacibdir. Kalbasa və sosislər, zehni səssizcə zəiflədən emal olunmuş qida. Kalbasa və sosislər çox vaxt rahat və doyurucu qida kimi seçilir. Amma bu məhsullar yüksək dərəcədə emal olunduğu üçün beynin sağlam işləməsinə mənfi təsir göstərə bilər. Tərkibindəki gizli yağlar və duz beyində qan axımını zəiflədə, diqqət və yaddaş üzərində yük yarada bilər. Uzun müddət və tez-tez istifadə edildikdə zehni yorğunluq, diqqət dağınıqlığı və düşünmə sürətinin azalması müşahidə oluna bilər. Bu qidalar eyni zamanda iştahanı artırır və bədəni ağırlaşdırır. Ağır bədən isə beynin effektiv işləməsini çətinləşdirir. Xüsusilə səhər və günorta saatlarında bu tip məhsulların seçilməsi gün ərzində zehni performansı aşağı sala bilər. Kalbasa və sosislərdən tam imtina etmək çətin olsa da, istifadəsini azaltmaq və evdə hazırlanmış təbii protein mənbələrinə üstünlük vermək zehin üçün daha sağlam seçimdir. Margarin, beyni səssizcə zəiflədən süni yağ. Margarin uzun illərdir bir çox evdə yağ əvəzi kimi istifadə olunur. Bitki mənşəlidir, yüngüldür düşüncəsi ilə çox insan margarini təhlükəsiz hesab edir. Amma əslində margarin təbii yağ deyil. O xüsusi emal proseslərindən keçmiş süni yağdır və bu proseslər zamanı yağın quruluşu dəyişir. Məhz bu dəyişmiş quruluş beyin üçün ciddi problem yarada bilər. Margarin müntəzəm istifadə edildikdə beyində olan hüceyrələrin normal işləməsini çətinləşdirir. Beyin hüceyrələri sağlam qalmaq üçün düzgün yağ balansına ehtiyac duyur. Margarin isə bu balansı pozur və zamanla diqqət dağınıqlığı, zehni yorğunluq və fokus problemi yarada bilər. Bu təsir bir günə yox, aylar və illər ərzində ortaya çıxır. Xüsusilə səhər yeməyində margarinli çörək, margarinlə hazırlanmış xəmirlər və ev şirniyyatları beynin günə daha halsız başlamasına səbəb ola bilər. İnsan bunu çox vaxt stress və ya yuxusuzluqla əlaqələndirir, amma səbəb bəzən məhz bu cür yağlardır. Beynin sağlam işləməsi üçün yağdan tam imtina etmək yox, düzgün yağ seçimi vacibdir. Margarini azaltmaq və daha təbii alternativlərə yönəlmək zehni performansı qorumaq üçün mühüm addımdır. Çörək, zehni yoran gündəlik vərdiş. Çörək bir çox insan üçün yeməyin ayrılmaz hissəsidir. Xüsusilə ağ çörək gündə bir neçə dəfə süfrəyə gəlir və çox vaxt miqdarına fikir verilmir. Amma məsələ ondadır ki, çörəyin tez-tez və çox istifadəsi beynin enerji balansını pozur. Beyin sürətli yüksələn və sürətlə düşən enerji dalgalarına həssasdır və bu da diqqətin dağılmasına, tez verilməyə səbəb olur. Ağ çörək bədəndə çox tez parçalanır və qısa müddətli enerji verir. Bu enerji tez bitdiyi üçün beyin yenidən stimul axtarır. Nəticədə insan özünü halsız, diqqətsiz və əsəbi hiss edə bilər. Bu vəziyyət gün ərzində təkrarlandıqda beyin sanki davamlı yüklənmiş kimi işləyir. Xüsusilə səhər və nahar vaxtı çörəyin həddindən artıq istifadəsi günün ikinci yarısında zehni zəifliyə səbəb olur. İnsan oxuduğunu tez unudur, fikrini cəmləməkdə çətinlik çəkir və məhsuldarlıq azalır. Bu hal çox vaxt səbəbi bilinmədən yorğunluq kimi qəbul edilir. Çörəyi tamamilə kəsmək şərt deyil, amma miqdarı azaltmaq və hər yeməkdə əsas qida kimi görməmək beynin daha stabil işləməsinə kömək edir. Evdə qızardılmış qidalar. Beyni səssizcə yoran ev vərdişi. Evdə qızardılmış qidalar çox vaxt fast fooddan daha təhlükəsiz hesab olunur. Evdə pişib deyə insan rahat yeyir,
və zərərini düşünmür. Amma problem qidanın evdə və ya çöldə bişməsində yox, qızartma üsulunun özündədir. Yüksək temperaturda və çox yağda qızardılan qidalar beynin normal işləməsinə mənfi təsir göstərə bilər. Qızartma zamanı yağın quruluşu dəyişir və bu yağlar bədənə düşdükdə beyində qan axınını yavaşlada bilər. Beyin kifayət qədər oksigen və qida almadıqda isə diqqət azalır, tez yorulma və zehni süstlük yaranır. Bu təsir birdən-birə hiss olunmur, amma müntəzəm qızardılmış qidalarla qidalanan insanlarda zamanla daha aydın görünür. Xüsusilə axşam saatlarında yeyilən qızardılmış yeməklər beyni daha çox yükləyir. İnsan yeməkdən sonra halsızlaşır, diqqəti dağılır və düşünmək çətinləşir. Bu hal çox vaxt yorğunluq kimi qəbul edilir, amma səbəblərdən biri məhz qızardılmış qidalardır. Qidanın özünü yox, bişirmə üsulunu dəyişmək beyin üçün ciddi fərq yarada bilər. Eyni qidanı sobada və ya az yağla bişirmək beyinə düşən yükü xeyli azaldır. Enerji içkiləri. Beyni süni şəkildə yükləyən gizli təhlükə. Enerji içkiləri bir çox insan tərəfindən yorğunluq zamanı tez kömək edən çıxış yolu kimi görülür. Xüsusilə gənclər və gec işləyən insanlar fokuslanmaq üçün bu içkilərə üstünlük verir. Amma problem ondadır ki, enerji içkiləri beyinə real enerji vermir. Onu sadəcə süni şəkildə məcbur işlətməyə başlayır. Bu içkilər beynin normal ritmini pozur. Qısa müddətlik ayıqlıq hissi yaratsa da, bir müddət sonra diqqət dağınıqlığı, əsəbilik və zehni yorğunluq artır. Beyin fasiləsiz şəkildə həyəcan rejimində saxlanılır və bu da uzun müddətdə yaddaşın zəifləməsinə səbəb ola bilər. Xüsusilə müntəzəm istifadə edildikdə beyin istirahət etməyi unudur. Enerji içkilərinin başqa bir problemi də odur ki, yuxu keyfiyyətini pozur. Yuxu isə beynin özünü bərpa etdiyi ən vacib mərhələdir. Yuxu pozulduqda beyin gün ərzində topladığı məlumatları düzgün emal edə bilmir. Bu da unutqanlıq və zehni duman hissini artırır. Daimi enerji içkisi istifadəsi nəticəsində insan özünü daha tez yorğun hiss etməyə başlayır və bu dövr davamlı hal alır. Yəni, içki problemi həll etmir, əksinə dərinləşdirir. Həddindən artıq qəhvə, zehni yorub diqqəti zəiflədən vərdiş. Qəhvə çox insan üçün günə başlamağın ayrılmaz hissəsidir. Bir fincan qəhvə zehni oyada və diqqəti qısa müddətlik artıra bilər. Amma problem qəhvənin özündə yox, onun həddindən artıq istifadəsindədir. Gün ərzində çoxlu qəhvə içmək beynin normal işləmə balansını poza bilər və zamanla zehni yorğunluğa səbəb ola bilər. Həddindən artıq qəhvə qəbul edildikdə beyin daim oyanıqlıq rejimində qalır. Bu isə beynin dincəlməsinə imkan vermir. Nəticədə diqqət toplamaq çətinləşir, unutqanlıq arta bilər və insan özünü daha tez yorğun hiss edir. Xüsusilə axşam saatlarında içilən qəhvə yuxu keyfiyyətini aşağı salır. Bu da beynin gecə özünü bərpa etmə prosesinə mane olur. Uzun müddət çox qəhvə içən insanlarda əsəbilik, narahatlıq və diqqət dağınıqlığı daha tez-tez müşahidə olunur. Beyin fasiləsiz stimul aldıqda zamanla bu stimula qarşı həssaslığını itirir və əvvəlki kimi sürətli reaksiya verə bilmir. Bu da zehni performansın azalmasına gətirib çıxarır. Qəhvədən tam imtina etmək lazım deyil, amma miqdarı azaltmaq, gün ərzində su içməyi artırmaq və qəhvəni gec saatlara saxlamamaq beynin daha sağlam işləməsinə kömək edir. Gördüyünüz kimi beyni zəiflədən qidalar uzaq və əlçatmaz deyil. Əksinə, gündəlik həyatımızda tez-tez istifadə etdiyimiz, bəzən isə tamamilə zərərsiz sandığımız qidalardır. Bu qidalar bir dəfə yeyildikdə problem yaratmaya bilər, amma uzun müddət və nəzarətsiz istifadə edildikdə beynin yorulmasına, diqqətin azalmasına və zehni performansın zəifləməsinə səbəb ola bilər. Əsas məqsəd bu qidaları tamamilə qadağan etmək deyil. Əsas məsələ miqdarı azaltmaq, tez-tez istifadə etməmək və beyni dəstəkləyən daha doğru seçimlərə üstünlük verməkdir. Kiçik dəyişikliklər belə zamanla düşüncə aydınlığında və diqqətdə böyük fərq yarada bilər. Əgər bu video sizin üçün faydalı oldusa, videonu bəyənin və bu cür maarifləndirici videoların davamı üçün kanala abunə olun. Unutmayın, sağlam beyin, sağlam həyatın əsas şərtidir.